200 gram X faizli Z tuzu, 200 gram Y faizli Z tuzu. Burada da 400 gram 25 faizli məhlul alınıb. X və Y-i tapın deyir. Ümumiyyətcə burada belə bir məsələ var. Əslində eyni götürəndə toplayıb 2-yə böləndə cəm eləyir, ədədi orta eləyir eyni kütlədə olanda. Böyle də tapa bilərsiniz. Burada ədədi orta, burada 50-nin yarısı 25-i cavab A variantıdır. Amma belə başqa düsturla da yaza bilərsiniz. M1 omega 1 üstəgəl M2 omega 2 bərabərdir. M1 üstəgəl M2 omega son. 200 qramdır. 200 vurulsun X üstəgəl 200 vurulsun Y bərabərdir 400 vurulsun 25. Bunlar da ixtisar getdi. X üstəgəl Y bərabərdir 50 eləyəcək buradan. Yəni cəmi 50 olan variant bir dənə A var.